Milli Şuranın və Müsavat Partiyasının fəalı Tofiq Yaqubluya 4 il 3 ay azadlıqdan məhrum etmə cəzası verildi. Nizami rayon məhkəməsi sentyabrın 3-ündə belə bir hökm çıxarıb. Hökmdə həmçinin Tofiq Yaqublunun müsadirə olunmuş telefon və maşınının qaytarılması da nəzərdə tutulur. Müdafiə tərəfi, o cümlədən Tofiq Yaqublu ədalətli araşdırma aparmayan məhkəmənin sonda da ədalətsiz qərar verdiyini deyir. Bu hökmdən apellyasiya şikayəti veriləcək. Tofiq Yaqublu şərlənməsinə və məhkəmənin ədalətsiz keçirilməsinə etiraz olaraq dünəndən başladığı aclıq aksiyasını davam etdirir. At oradaydı, möhkəm idi, hər kəsə salam söylədi, əhvalı yaxşıdır və bildirdi ki, qələbə çalma kimi bu aclıq aksiyası davam edəcək. İlham Əliyev qərar verəcək, ya Tofiq Yaqublu azad eləməyə məcbur olacaq, ya da onun ölümünə fərman verəcək. Bu qədər bəsitdir. Yəni, açıq, aydındır hər şey. Bütün cəmiyyət görür, bütün cəmiyyət Tofiq Yaqublu günahsız, suçsuz olduğunu bilir. Nizami rayon məhkəməsinin önünə toplaşanlar hökmün elanından sonra Tofiq Yaqubluya azadlıq və istefa şüarları səsləndiriblər. Polis toplaşanları ərazidən uzaqlaşdırır. Tofiq Yaqublu martın 22-sində tutulub. Daxili İşlər Nazirliyinin rəsmi açıqlamasında iddia olunur ki, Nizami rayonu 8-ci kilometr bazarının yanında Tofiq Yaqublunun təqsiri üzündən avtomobil qəzası baş verib. İki nəfər arasında baş verən mübahisə zamanı Tofiq Yaqublu digər avtomobilin sürücüsü və onun həyat yoldaşına bədən xəsarətləri yetirib. Tofiq Yaqublu isə ittihamları əsassız sayır, siyasi fəaliyyətinə görə cəzalandırıldığını deyir.